Ege Hospital'da fəaliyyət göstərən Ankara Universiteti Tibb Fakültəsinin məzunu, Azərbaycanda Avropa Buar sertifikatlı uzman ortoped travmatolog Elçin Orucovun qəbulu avqustun 11-i, 12-si, 13-ü, 25 azayını təşkil edəcək. Bütün növ ortopedik və travmatoloji əməliyyatlar, xüsusilə uşaq ortopedik xəstəlikləri, andan gəlmə və ya qazanılmış but çanaq oynaqları çıxığı, əyri pəncəllik, yaslı pəncəllik, aşağı və yuxarı ətrafların qısalığı və deformasiyaları, oynaqların endoprotezləşdirilməsi, travma zamanı cərrahi əməliyyatlar, endoskopik oynaq əməliyyatları, əl cərrahiyyəsi, mikrocərrahi sinir damar əməliyyatları ilə bağlı Ege Hospitala müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 11-17. Hamiləlikdə tez-tez rast gəlinən problemlər hansılardır? Bu problemləri necə həll etmək olar? Ege Hospitalın cərrah mamaginekoloqu uzman doktor İlhamə Eldarova hamiləlikdə rast gəlinən problemlərdən danışacaq. Bəlli bir infeksiyalara bağlı olurlar və bunlar araşdırılıb müalicə olunması lazımdır. Hər vaxtınız xeyir olsun. Verilişimizə Bimet Ortopedik Mallar Mağazasının baş sponsorluğu ilə baxırsınız. Uzman doktor İlhamə Eldarova, cərrah mamaginekoloq, təhsili, Sağlamlıq Elmləri Universiteti, Ümraniyyə Təhsil və Araşdırma Xəstəxanası, Qadın Xəstəlikləri və Doğum Şöbəsi məzunudur. 2011-2014-cü illərdə mamaginekoloq üzrə rezidentura təhsil alıb. 2014-2018-ci illərdə Ümraniyyə Elm və Araşdırma Xəstəxanasında uzmanlıq təhsil alıb. Bir çox təlim və konferanslarda iştirak edib. Bugünkü verilişimizdə qadınlarda rast gəlinən problemlər haqqında danışacaq, sıx-sıx rast gəlinən problemlərdən danışacaq və ginekoloji problemlərdən. Və verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış, uzun illik təcrübə malik olan uzman mama ginekoloq cərrah İlhamə xanım Eldarovadır qonağımız. Salam İlhamə xanım, hoş gördük sizi. İlhamə xanım, bugün əslində bu təşəbbüs sizdən irəli gəldi ki, bugün konkret bir mövzu haqqında danışmayaq, ümumiyyətlə xanımlarda çox tez-tez rast gəlinən problemlərdən danışaq. Və düşünürəm ki, ekran başında izləyən xanımlar sırasında çox, belə deyək, bu xanımları daha çox nə narahat eləyir? Narahat eləyən problemlərdən biri nədir? Vaginal axıntılar. Bu da ki, pis qoxulu da ola bilər, qoxusuz da ola bilər. Düşünürəm ki, elə iki xanımdan birində bu problem olur. Təkrar hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm mənə dəvətiniz üçün. Bəli, bugün istədik ki, xanımları ən çox maraqlandıran mövzular nələrdir, onlar barədə danışaq. Ən çox bizə müraciət edən, yəni cinsi həyatı olan qadınların çoxsunda vaginal axıntılar rast gəlinir. Ümumiyyətlə, infeksiyalar nə zaman önəmlidir bizim üçün? Yəni, biz nə zaman araşdırırıq, nə zaman həkimə müraciət edirlər? Bəli, uzun süren axıntılar varsa, pis iyilik axıntılar varsa, kəsmikvari axıntılar varsa, sarımtıl, yaşıntıl, fərqli rənglərdə axıntılar varsa, bunlar bəlli bir infeksiyalara bağlı olurlar və bunlar araşdırılıb müalicə olunması lazımdır. Ümumiyyətlə, biz cinsi həyatı olan qadınlarda vaginal güzgü müayinəsi edirik. Çox vaxt güzgü müayinəsində axıntının qoxusuna görə, rənginə görə tipik axıntılar var ki, məsələn, çox sarı rəngdə pis iyili axıntılar, bakterial vaginoza uyğun olur çox vaxt. Ona uyğun spesifik müalicə veririk. Ya da kəsmikvari axıntılar olur, qaşıntılarla birlikdə klinik olur. Xəstələrdə çox vaxt göbələk infeksiyası olur. Buna uyğun müalicə veririk. Bəzən uşaq yolundan yaxma alınması mütləq olur ki, axıntıların səbəbini bilmək üçün ki, hansı tip axıntıdır, yaxma edirik. Bəzən sıxıntılı riskli ilişkiləri olan qadınlar olur, məsələn, çox partnərli ilişkiləri olan ya da eşin çox partnərlidirsə, bunlarda mütləq spesifik infeksiyalar yoxlanması lazımdır. Cinsi yoldan yoluxan infeksiyalar, ureaplazma, xlamidiya, mikroplazma, qonoreya və s. kimi infeksiyalara mütləq baxmaq lazımdır. Çünki bu infeksiyalar uzun müddət əgər davam edərsə və müalicə olunmazsa, uşaqın boyunda eroziyaların yaranması səbəb ola bilər. Qalxan yolla uşaqlıq, yumurtalıqlar, qarın boşluğuna yayıla bilər. Çanaq orqanlarının iltihabi xəstəliyi ola bilər. Boruların bağlanmasına və ikinci sonsuzluq səbəbləri, birinci ikinci sonsuzluq səbəb ola bilər. Ona görə də infeksiyalar müddət vaxtında müalicə olunmalıdır.
Papilloma virüsdən çox danışaq. Bugün gündəmdə olan ən aktual infeksiyalardan biridir. İnsan papilloma virüsü. Onun 100-dən çox növü var. Bildiyimiz kimi onun bəzi növləri uşaqlı boynu xərçəngə əmələ gətirir. Yüksək riski tipləri var. Özellikle 16-18 gibi çok rastlanan ve yüksek kanserogen tipleri var ki, bazen kadınlarda uşaq boynu xərçəngi əmələ gətirir ki, biz bunları vaxtında aşkarlamaq için kadınlara ümumiyyətlə pap smear müayinə testini öneririk. Her bir kadın cinsi hayatı olan 25 yaşından sonra 65 yaşına kadar 3 ildə bir o testi etdirməlidir. Papilloma virusla birlikte bakıldıqda ise 5 illik test güvenli bir testdir. Ancak negatif olması durumda, yani test mənfidirsə 5 ilde bir o test edilməlidir. Ama bazen olur ki HPV pozitif olur, yani müsbət olur. Yüksek riski tipi varsa biz bu hastaları irəli müayeneler, kolposkopiya, biopsiyalar edirik. Məqsəd hastalığı vaxtında aşkarlamaq ve önlemek lazımdır ki, çünkü vaxtında müalicə olunmazsa uşaq boynu xərçəngi nə qədər gedə bilir. Ortalama bəzən xanımlar bizden soruşur ki, nə vaxt mən xərçəng olacağım? Mütləq xərçəng olacaqsan deyə bir şey yoxdur, ama tamamen kontrolsuz qalarsa təbii ki 5 ilə 10 ilə uşaq boynu xərçənginə keçə bilər. Yəni ortalama 10 ildir. Ancaq devamlı düzgün kontrolları olan kadınlarda vaxtında aşkarlanıb düzgün yönləndirilsə xəstəni en azından vaxtında önləmək olur. İlham Xan, bir de bunu önceki verişlerimizde siz bunu vurgulamıştınız, yani protokol qaydası necə olmalıdır? Adətən xanımı göndərirlər kolposkopiyaya. Kolposkopiya müayinəsini keçəndən sonra deyirlər ki, pap smear test götürülməlidir. Bu necə olmalıdır? Çox rastlanır aslında, ama kesinlikle belə deyil. Önce pap smear müayinəsi olunmalıdır. Pap smear müayinəsində hər hansı bir xərçəng gönlü problemi varsa ya da yüksək riski HPV tipi müsbətdirsə xanımda, o zaman kolposkopiya müayinəsi edir. Yəni kolposkopiya bir üst müayinədir. Pap smear isə ilkin müayinədir. Yəni bütün qadınlara edilməsi gereken pap smear testidir. Ancaq kolposkopiya bir üst müayinə olduğu üçün onu daha ciddi xəstələrdə, yəni xərçəng gönlü dəyişiklik aşkarlanan, bir hüceyrə dəyişikliyi aşkarlananlarda ya da papilloma virus müsbət olanlarda edirik və kolposkopiya müayinəsində məqsəd hər hansı bir şübhəli sahə varsa, orada mütləq biopsiya alınmalıdır. Məsələn, bəzən xəstə gəlir, bir mərkəzə kolposkopiya olunub, başqa bir mərkəzə biopsi üçün göndərilib ya da başqa bir həkimə, mütəxəssisə. Bu heç də belə deyil. Müayinənin məqsədi həmin anda mikroskop altında şübhəli sahə varsa oradan biopsi alınıb patostoloji müayinəyə göndərilməsidir ki biz ora saatına qədər qeyd edirik. Məsələn saat 1 səviyyəsində, saat 5 səviyyəsində, yəni uşağı boynunun saat əqrəblərinə bölürük. Hansı istiqamətdə şübhəli sahə görürüksə oradan alırıq və onu mütləq qeyd edirik, patoloqa yazırıq. Məsələn neçə sahədən biopsi aldıqsa patoloq cavabında yazır ki, məsələn saat 3 səviyyəsində yüksək bir xərçəng gönlü dəyişik var, ya da xərçəng var, ya da hər neyse var. Və ileri işlemlerimizi ona göre edirik. Yani, o çok önemli bir şeydir. İlham Xanım, son illerde ümumiyyətlə gündelik bezlerin istifadəsi çok aktualdır. Hatta bunun reklamları verilir vs. Yani, bu gündelik bezlerin istifadəsi ne derecede doğrudur? Bəzi xanımlar başka vəsaitlerden istifadə edirlər, ama 80% xanımlar, çünkü o daha rahatdır da, istifadəsi alınması rahatdır, tullanması rahatdır. Yani ne derecede doğrudur? Ümumiyyətlə gündəlik bezlər nə zaman? Əgər çox uzun sürə axıntılar davam edirsə, təbii ki istifadə oluna bilər. Amma biz önərdə məsləhət gördüyümüz pambıqlı olan, o da çox az təbii ki bəzilərində var ki, hava keçirən olmalıdır, yəni pambıqlı olmalıdır. Tez-tez dəyişdirilməlidir. Yəni uzun sürə eyni hava keçirməyən bezlərin istifadəsi özellikle göbələk infeksiyalarını artırır. Xanımlar şiddətli qaşıntı şikayətləri ilə gəlirlər, axıntıların artması şikayətlərinə. Çünki nəmlik bir mühit yaradır. Ümumiyyətlə yaxşı olur ki heç istifadə olmaması, iş çamaşırların belə pambıqlı olması, tez-tez dəyişdirilməsi gün ərzində. Amma ən azından axıntı varsa bir müddət müalicə müddətində istifadə oluna bilər. Onsuz da bütün yani uzun süre devam eden axıntı normal deyil, müalicə olunmalıdır. Genelde ama az miqdarda olsa belə biz müalicə müddətində önəririk, məsləhət görürük, ancaq pambıqlı olmasını tövsiyə edirik, tez-tez dəyişdirilməsini tövsiyə edirik. Vaginanın havalanması da lazım. Yani devamlı ora biz hava keçirməyən bezlər istifadə edersek infeksiyaların daha da artmasına səbəb ola bilər, müalicə effektsizliyinə səbəb ola bilər. Məsələn, göbələk infeksiyalarının çox rast gələn səbəbləri onlardır. Özellikle kilolu xanımlarda şəkərli diabeti varsa ya da gigiyenaya uyğun riayət eləmirlərsə infeksiyanın daha da artmasına səbəb ola bilər. Biz özellikle bu xəstələrə deyirik ki, yəni
hava keçirmesi lazımdır ki o infeksiyalar orada baş kaldırmasın. Dilan bakalım, eroziyalar, bu da çok aktual mövzudur. Ve iller önce eroziyaların tutaq ki yandırılma üsuluyla müalicəsi veya da her hansı bir inyeksiyayla, yani bunların eroziyaların ümumiyyətlə müalicəsində son illerde nesil bir değişiklikler var mı? Ya bir çok rastladığımız ve çok suallar gelir eroziyalardan. Yani eroziya uşaqlıq boyunda her hansı bir qızarıqlıq, bir dəyişiklik varsa, hemen yandırılma işlemi çok uygulanır. Özellikle ya ilaç dermanla ya koterizasiya vasitəsilə, ama heç belə deyil. Eroziyalarda ne edirik yönetim? İlk mütləq, yani pap smear testi mütləqdir, alınır. Ondan sonra mütləq yerli şan vasitələrindən istifadə edirik, antibakterial. Çünkü çok vaxt iltihab fondamaya gəlir eroziyalar. Uzun sürat iltihaba bağlı aşınır uşaq boynunda. Hücre değişiklikler ve eroziyalar yaranır. Biz ne vaxt eroziya sağalmırsa, eğer uzun müddetli müalicələrə rağmen sağalmırsa, o zaman ya çok derin eroziyalarda ya kriyo, ya yara dondurma işlemi, ya yandırılma işlemi, bunlar istifadə olunabilir. Lazer tedavisi de var. Ancak bizim en çok gördüğümüz ve bizi narahat eden şey vaginanın yuyulması. Vaginal tamponların istifadəsi. Aslında qətiyyən bunlar məsləhət görmürük. Çünkü tamponlar istifadə olmamalıdır. Bəli, onlar məsləhət görmürük. Çünkü infeksiyanın daha da artması səbəb olur. Vaginanın özünün bir florası var. Orada bir müəyyən bakteriyalar var, süt turşu bakteriyalar var. Onlar normalde vaginal pH-ı normal tənzimləyir, normal səviyyədə saxlayır ki, başka bakteriyaların, patogen bakteriyaların orada inkişafını önləyir. Ancak vagina uzun müddət yuyulursa ki, bəzən xanımlar ev şəraitində özləri vaginanı xüsusi məhlullarla hazırlayıb yuyurlar. Bununla da əslində vaginal floranı pozurlar, normal bakterial flora pozulur. İkincisi, maye vasitəsində uşağı boyundan infeksiyanın qarın boşluğuna yayılması səbəb olur. Və bu da gələcəkdə boruların tutulmasına, sonsuzluq problemlerine, çanaqda iltihabı xəstəliklərə səbəb olurlar. Ona göre qətiyyən biz önərik ki, vaginanı yumayın. Vaginal şamların istifadəsi həkim nəzarətində olmalıdır. Bəzən bir ayda 5 dənə şam istifadəsi olur. Qətiyyən bu da uyğun deyil. Uyğun bakteriyaya görə göbələk mi infeksiyası var, bakterial infeksiyamı var, ona uyğun müalicə verilməlidir. Yəni bu bir həkim nəzarətində olmalıdır. Uzun sürəli antibakterial müalicələr devamlılığa getirip çıxar ve sonra həmin bakteriyaya karşı en adi bir antibiyotik belə həssas olmurlar, devamlılık yaranır. Ona göre de bunlar mütləq həkim nəzarətində ve kontrollü bir şekilde olmalıdır. Eğer biz müalicə olunmursa, həqiqətən dərman müalicəsində eroziyalar sağalmırsa ya da bəzən ilişkidə cinsal əlaqədən sonra ləkə görülür, qan axmalar olur. Yani bu durumda diğer müalicə metodlarına keçilə bilər təbii ki. Demek ki ilkin olarak konservativ müalicədən başlamalıdır. Hətta mən praktikada gördüyüm bəzən direkt kanizasiya işləmi, yəni uşaq boynunun götürülməsi işləmi, məsələn bir tane övladı olan, hələ gələcəkdə uşaq doğurma fikri olan bir bayan uşağı boyuna alınmışdı, eroziyası var deyə. Qətiyyən bu müalicə metodu doğru deyil. Yəni eroziyaların düzgün istiqamətləndirilməsi, yəni mərhələ-mərhələ, əgər hər hansı bir xərçəng yön dəyişiklik yoxdursa, biz o əməliyyatı icra etmirik. Yəni o əməliyyat daha gec mərhələdə icra oluna bilər. İlham xanım, xanımları düşündürən, daha doğrusu narahat eləyən problemlerden biri de qarın boşluğunda olan kroniki ağrılardır. Ta ki, menstrual sikl zamanı ağrı bu aydındır da, normal deyil, ama bir çox xanımlarda ola bilər. Ama bəzi xanımlar ay boyunca sikl olmadıqda belə bu ağrılardan şikayetlənirlər. Yəni bunun səbəbləri nədir? Demek ki, qarın ağrıları bəli, çox rastlanır, səbəbləri fərqlidir. Ümumiyyətlə, ağrının şiddəti, ağrının müddəti önəmlidir, davam müddəti önəmlidir. Bəzən, məsələn, menstruasiya zamanı ağrılar bir gün boyunca, məsələn, genetik faktora bağlı olur. Genel olarak kadınların 60-80% aybaşı vaxtı bir ağrıları olurlar. Bu ağrılar genelde doğum kızlık döneminde, yani yeni yetmelik dövründe çok olurlar, ama evlendik ve övlad sahibi olduktan sonra çok vaxt bu ağrılar keçir. Bu hormonal statüsü bağlı olan ağrılardır. Bizim en çok praktikada xəstələrimizdə çok narahat eden endometriozis problemidir. Endometriozis anlaşı dildə desək, yani uşaqlığın daxili qatının uşaqlıq ətrafı orqanlara, yumurtalıqları ola bilər, qarın boşluğu peritonuna ola bilər, uşaqlığın əzələ qatına ola bilər, keçməsi nəticəsində
olan endometrioz problemidir ki, bu xəstələr ən şiddətli ağrılar məhz endometrioz xəstələrində olurlar. İstər aybaş vaxtı olan ağrılar, istər cinsi əlaqədə olan ağrılar, xroniki qarın ağrıları, bu məhz endometriozdadır. Endometrioz ciddi bir xəstəlikdir, yəni xroniki xəstəlikdir və deyim ki, praktikada çox rastlanır. Uşaqlıq forması, məsələn, adenomyoz olan qadınlar şiddətli qanaxmalar da ola bilər, bəzən onların əlaqədə ağrılarla gəlirlər və bu xəstələrin yönətimi çox fərqlidir. Məsələn, bəzən yumurtalıqda 3 cm endometrioması olan qadın olur, cərrahi önərilir. Halbuki, həmən cərrahi önərmirik, bəzi xəstələrdə təqib önərilir, bəzi xəstələrdə əməliyyat gerçəkdən məsləhətdir. Bəzi xəstələrdə dərman müalicəsi olunur, bəzilərində hormonal spirallar istifadə olunur. Çünki bu ağrıların endometriozun yayılmasına görə şeyi fərqli, lokalizasiyası da fərqlidir. Dərin endometrioz dediyimiz xəstələr, ən 4-cü mərhələ endometrioz, ən şiddətlisi onlardır. O xəstələr biz ən bəsit bimanual güzgü müayinəsində ya da vaginal müayinədə belə düyünlər əldəyə bilirik. Xəstə çox şiddətli ağrılar hiss edirlər ki, onlara da uyğun müalicə verilməlidir. Yaxud başqa səbəblər də ola bilər. Yumurtalığın kistaları ola bilər. Follikulyar kistalar ən çox rastladığımızdır ki, bəzən ovulyasiya çox gecikir xəstələrdə. Follikul normal böyüyə bilmir, partlayə bilmir və kistaya çevrilir. Bu xəstələrdə şiddətli ağrılarla gəlirlər. Bəzən kist partlaması ilə gəlirlər. Çox, məsələn, praktikada gördüyümüz kista görən kimi həmin əməliyyat olmalıyam mı sualı? Əslində, heç də belə deyil. O kistalar çoxsu təqib olunur, öz-özünə sorulur, gedir. Yəni, partlayır bir şəkildə, qan qarın boşluğundan sorulur. Xəstələr bəzən qarın boşluğunda qan var, həmin əməliyyat olmalıyam. Amma heç də belə deyil. Əgər kəskin qarın əlamətləri yoxdursa, mütləq təqib olunur o xəstələr. Təkrarlayan kistaları olursa, bəzən biz hormonal kontraseptivlər veririk, bəzən ovulyasiyanı normaya salırıq ki, həmin problemlər təkrarlanmasın. O da xəstəyə uyğun müalicə verilməlidir. Yəni, hər xəstəyə də onu etməliyik. Bunu çox yaxşı vurğuladınız. Hətta dəfələrlə növbət tamaşaçılar belə bir hallar rastlaşırdı ki, açığı belə deyə də, üzvizə demək olmasın, amma hər hansı bir sual altında olan, vəziyyət olanda mən həmən İlhamə xanımı pasiyentləri yönəldirəm. Məsələn, hətta bu yaxınlarda da belə bir hal olmuşdu ki, pasiyentdə kistə var idi, yumurtalığının götürülməsi məsləhət görülmüşdü. Pasiyent tərəddüd içində idi və mənə soruşdular ki, uyğun bir, deyim bir ginekoloq varmı ki, getsin o pasiyentə sizə yönəltmişdi və siz artıq o pasiyentə baxandan sonra dediniz ki, xeyr, yumurtalığının götürülməsinə ehtiyacı yoxdur, çünki qadın həm də ana olmaq istəyirdi gələcəkdə. Yalnız kistanı götürmək məsləhətdir. Ona görə də bunu çox yaxşı vurğuladınız, İlhamə xanım. Yəni, hər hansı bir problem olursa, yenə də vurğulamaq istəyirəm ki, düzgün ünvana müraciət edin. Çünki yanlış aparılmış müalicə insanın həyatında belə deyə də, elə bir diskomfort yarada bilər ki, insan ömür boyu peşman ola bilər də o müalicəni elədiyinə görə. İlhamə xanım, və istəyərdim bir qədər də bizə CD saxlamamazlığı haqqında danışasınız. Bu da xanımların çox belə deyə, əziyyət çəkdiyi bir problemdir. Asqırarkən və yaxud da öskürərkən, yəni hər hansı bir təki sıxıcı bir hissiyatı olarkən CD buraxması olur xanımlarda. Yəni bunun səbəbi nədir və müalicə aspektləri? Bəli. Sidik qaçırma da çox rastlanan problemlərdən biridir. Qadınlar da çox narahat edir. Çünki həyat kalitəsi bozur qadınların. Fərqli sidik qaçırma növləri var. Bəzi qadınlar yetişə bilmir. Məsələn, sidiyə getmək istəyir, amma tualetə gedənə qədər isladır. Bəzi qadınlar gecə problemi olur. Bəzi qadınların asqıranda, öskürəndə, ağır kaldıranda problemləri olur. Bunların hepsinin səbəbləri fərqlidir və müalicələri də ona uyğun fərqlidir. Ümumiyyətlə, bizə ginekologiyada çox rastlanan, məhz bu stres tip dediyimiz asqırmaqla, öskürməklə olan sidik qaçırmalardır. Çox vaxt keçirmiş doğum travmalarına bağlı olaraq, iri çəkili döl doğulmasına bağlı olaraq çox vaxt bu problemlər rast gəlinir. Bildiyimiz kimi bu problemlərin yaş periodları da fərqlidir. Məsələn, çox gənc yaşda sidik qaçırma problemi olan bir qadın gələrsə, biz əgər cərrahi göstərirsə belə, ilk planda mütləq müalicə önəririk. Yəni, bunun nədir? Kegel məşqləri dediyimiz məşqlər var ki, çanaq dibi əzəllərini gücləndirən idman hərəkətləridir.
Xəstə 3 ilə 6 ay bunları edir. Çox vaxt 80% heç bir müalicəsiz və dərmansız problem düzəlir. Çanaq dibi əzələlərini qüvvətləndirən xüsusi məşqlərdir, kegel məşqləri və o məşqlərlə problem tamamilə çözülür, çox rast gəlir. Bəzən bir doğumdan sonra belə sidik qaçırma problemi ilə gəlirlər. Məşqlərlə çox rahat bir məşqlərdir. Oturanda, yatanda, duranda hər zaman edilə bilən məşqlərdir. Adi maşın sürəndə istənilən vəziyyətdə oluna bilər və bununla da problem düzəlir. Amma düzəlməyən xəstələr var ki, özəlliklə 30 yaşın üstündə, yəni çox gənc yaşlarda da biz cərrahini məsləhət görmürük. İleri yaşda və ciddi şəkildə stres tip sidik qaçıranda biz xüsusi testlər var ki, onları edirik. Həmin əgər artıq görsə ki, əməliyyətə göstərsə, o zaman meş əməliyyatları var. Onlar oluna bilər, TOT, TVT gibi. Siz icra edirsiniz də bu əməliyyatları? Bəli, bu əməliyyatlar icra olunur. Əməliyyat çox qısa sürən, 15 dəqiqə davam edən spinal anesteziya ilə də, ümumi anesteziya da oluna bilər. Rahat əməliyyatlardır, ancaq ciddi göstəriş olmalıdır. Ancaq daşma tip sidik qaçırma dediyimiz sidik qaçırma var ki, yetişə bilməmə, yetişəməmə ya da gecə sidik qaçırmalar var. Bəzən xəstələr bununla cərrahi əməliyyat olurlar və heç bir fayda da görmürlər. Qətiyyən əslində bu tip, biz buna neyrogenik məsələn sidik kisəsi deyirik. Yəni həssasda, az sidik olan kimi artıq? Bəli, aşırı aktiv məsələn deyirik. Yəni çox vaxt sinirsəl səbəblərdən olur və buna bağlıdır. Bunlar mütləq dərman müalicəsi ilə çox vaxt xəstələr fayda görürlər. Yəni bu tip sidik qaçırmalar varsa, bəzən qarışıq tip olurlar. Qarışıq tipdə də hansı komponent basqındırsa, ilk planda dərman müalicəsi denəməlidir. Çox vaxt xəstələr fayda görürlər bundan. Əgər düzəlmirsə dərman müalicəsinə stres tip daha basqındırsa, o zaman cərrahi oluna bilər. Amma mümkün qədər bu xəstələrdə də dərman müalicəsi və idman məşqləri ilə də sidik qaçma problemləri aradan qalxır. Yenə Dilan xanım, gəlirik çıxırıq yenə də düzgün diaqnostika məsələsinə ki, diaqnoz düzgün qoyulsun ki, müalicəsi də düzgün aparılsın. Minnətdarım Dilan xanım, çox təşəkkür edirəm sizə ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, bugün biz qadınlarda çox tez-tez rast gəlinən problemlərdən danışdıq və verişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış uzman mama ginekoloq cərrah İlhamı xanım Eldarovaydı. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətiniz. Ege Hospitalda fəaliyyət göstərən Ankara Universiteti Tibb Fakültəsinin məzunu, Azərbaycanda Avropa Buar sertifikatlı uzman ortoped travmatoloq Elçin Orucovun qəbulu avqustun 11-i, 12-si, 13-ü, 25 azayın təşkil edəcək. Bütün növ ortopedik və travmatoloji əməliyyatlar, xüsusilə uşaq ortopedik xəstəlikləri, andan gəlmə və ya qazanılmış but çanaq oynaqları çıxığı, əyri pəncəllik, yaslı pəncəllik, aşağı və yuxarı ətrafların qısalığı və deformasiyaları, oynaqların endoprotezləşdirilməsi, travma zamanı cərrahi əməliyyatlar, endoskopik oynaq əməliyyatları, əl cərrahiyyəsi, mikrocərrahi sinir damar əməliyyatları ilə bağlı Ege Hospitala müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 1117. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yaslı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED, zamanla sınanmış mükəmməl keyfiyyət.